İslam ve fikri millet. Ne meclis, ne devlet. İslam ve fikri millet. Devleti ber şikaste, düşmanı baz nişaste. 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 Durmasın tam kaldiye, sen söyle ben söyle. Az önce biz diyoruz ki bu memleket için zahir neftisi vardı. Mahadını kızılı vardı. Ne bileyim emvaksa madenler vardı. Niye gerek bu verip biz bu felakette yaşıyoruz? Niye gerek biz gerek pulu? Biz sizden icra-i müsemmem kanun istiyoruz. İcra-i müsemmem kanun istiyoruz. Çünkü biz kanunu təmin etsemeyi de madde 96 ve 111 deyir ki hatta gəlli hukuki bir tane bazışası da gerek. Səbəd məclis rezə xəttib hər bir iki elan olub, ondan aşağı olmayan. Maddi 111 deyil, həddəqəlli hüquq deyil ki, tepki qanun çəyir, maddi çəyirir ki, qanunu kar, şuray ağrı yıqarda tənzim olub, bizim ki, ondan aşağı olmasın. Ağa bazı şəhsdə heç birən şağıl idi, 30 il sərmayəsini verirdi. Niyə gələk, burun nəmsə, sən gələsən onu kar gədin aşağıdasan. Aya biz məkər 30 il işləyib sənə sərmayə verməmişik. Bizim sərmayələrimiz əndüxtələrimizdir. Salsaydıq daxilə büyünləmsə milyardı pulumuz var idi. Biz onu istəyirik. İcra-i səhih maddi 96 qanunu təmin. Don't be a
بازنشسته مظلومه، از حق خود محرومه. بازنشسته محرومه، از حق خود محرومه. نه وعده، نه بازی، اجرای صحیح هم سازی. نه وعده، نه بازی، اجرای صحیح هم سازی. نه وعده، نه بازی، اجرای صحیح هم سازی. حقوق ما ریالیه، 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 حقوق ما ریالیه. نه مجلس، نه دولت نیست به فکر ملت. نه مجلس، نه دولت نیست به فکر ملت. نه مجلس، نه دولت نیست به فکر ملت. اگر داره بیاد زبان شما باشه، نه کجا، نه اینه که در یه جمعی بشینه، در یه جمعی بشینه. ایشان آجاها اکبری عزیز بنده بهترین سخنران، اما ما سخنران نمیخوایم. ما میخوایم یه کسی بیاد بگه اون بنده خدایی که به خاطر موج انفجار دیگه پرده گوش نداره، یعنی دروغی خالیش نمیشه. قانون رؤسا